Almanya'da Xocalı soyqırımının növbəti il dönümünə həsr olunmuş ənənəvi simpozium keçirilib. Azərbaycanın Almanya'daki səfirliyi və Alman-Azərbaycan formunun birgə təşkilatçılığı ilə Xocalı soyqırımının il dönümünə həsr olunmuş növbəti sayca 9-cu Cənubi Qafqazda sabitlik və təhlükəsizlik. Almanya-Azərbaycan əməkdaşlığının perspektivləri mövzusunda simpozium keçirilib. Əvvəlki illərdə bir qayda olaraq Almanya Bundestagının nəzdindəki Alman Parlament Cəmiyyətində keçirilən simpozium bu dəfə pandemiya şərtləri ilə əlaqədar olaraq onlayn formada baş tutub. Almanya-Azərbaycan formunun sədri keçmiş dövlət katibi Hans Eberhard Schleyer simpozyumu giriş sözü ilə açaraq Xocalı qətliamı və 44 günlük vətən müharibəsi, eləcə də Azərbaycan-Almanya münasibətlərinin müxtəlif aspektlərinə toxunub. Azərbaycanın Almanyadakı səfiri Ramin Həsənov da tədbirdə çıxış edib. Xocalı soyqırma haqda ətraflı məlumat verən səfir hadisələrə beynəlxalq hüquqi və adiyyatı təşkilatların sənədlərinə əsasən qiymət verib. Səfir bu cinayətin bütün məsuliyyətinin ermənilərin üzərinə düşdüyünü də vurğulayıb. Onlayn tədbirdə Bundestagın deputatları və əməkdaşları, Almaniyanın Xarici İşlər Nazirliyinin nümayəndələri, siyasi, elmi və mədəni dairələrin, kütləvi informasiya vasitələrinin, Almaniyada akkreditasiya olmuş diplomatik korpusun nümayəndələri, Azərbaycan diasporunun təmsilçiləri də iştirak ediblər.